Qızılca çox sürətlə yayılan virusdur. Sağlam insanlar və ya peyvənd olunmayan şəxslər qızılca xəstəsi ilə təmasda olarsa, onlar 90% bu virusa yoluxa bilərlər. Bunu Səhiyyə Nazirliyinin mütəxəssis eksperti infeksionist Vasif Əliyev yayılmaqda olan qızılca ilə bağlı müsahibəsində deyib. Xüsusilə az yaşlı uşaqlar və böyük insanlar, yaşlı insanlar da bu risk qrupuna daxildir. Yəni xəstəlik daha da ağır formada keçə bilər. Ona görə rutin olaraq peyvənd protokolunda qızılcaya qarşı bir peyvəndləmə var. 1 yaşında uşaqlar, eyni zamanda 6 yaşında olduğu zaman da 2 doz qızılcaya qarşı peyvənd vurdurulur. Amma buna baxmayaraq, ola bilər ki, bəzən uşaq həmin vaxtı xəstə olub, peyvənddən unudulub və ya vurulmayıb. Digər yaş qruplarında da 2 doz şəkildə yenidən peyvənd vurulub, buna qarşı qoruyuculuq əldə etmək mümkündür. Böyük insanlar da bu şəkildə istifadə edə bilər. Necə vurulur? İlk doz peyvənd vurulandan 4 həftə sonra, yəni 28 gün sonra ikinci dozu vurulur. Bununla da qızılcaya qarşı 95% dəyərində bir qoruyuculuq əldə edilir. Uşaq yaşlarında peyvənd olunub olunmadığını və ya xəstəliyini keçirdiyini bilməyən yetkin insanlar bunu necə yoxlaya bilər? Qanda qızılca immunoglobin C dediyimiz antitel səviyyəsi yoxlanmalı. Əgər bu pozitivdirsə, o zaman ya həmin şəxs qızılcanı keçirib və yaxud peyvənd olub, artıq həmin şəxslərdə davamlı qoruyuculuq olduğuna görə də ona təkrarı olaraq qızılca peyvəndi vurulmaq tövsiyə olunmur. Səpkidən öncəki 5 gün və səpkilər çıxandan sonraki 4 gün ərzində həmin şəxs virus yayıcısıdır, yəni yoluxdurucudur. Laborator analizlərdə də viral xəstəliyi göstərən əlamətlər, eyni zamanda qaraciyər transaminazlarında yüksəklik olur. Bununla belə biz bu bütün əlamətləri topladığımız zaman, hətta səpkilər olmadığı dönəmdə də hal-hazırda epidemioloji vəziyyətini nəzər alaraq qızılcadan şübhələnirik. Müraciət edən insanlar daha çox hətta hamilə qadınlar olub və orta yaşlı insanlar olub. Çünki yaş artdıqca bizim əslində xəstəliyə yaxlanmaq riskimiz daha yüksəkdir. Təbib Azərbaycanda orta və yaşlı əhalinin yaxın günlərdə qızılca əleyhinə peyvənd olunacağını elan edib. Bəs kimlərə peyvəndlənmə əks göstərişi veriləcək? Qızılca peyvəndinə qarşı əks göstəriş o halda olur ki, daha əvvəl hansısa bir peyvəndə qarşı anafilaktik şok reaksiyası müşahidə edilibsə şəxslərdə, onlara peyvənd vurulması əks göstəriş hesab olunur. Eyni zamanda hamiləlikdə və immunsupresiv şəxslərə peyvənd vurulması tövsiyə olunmur. Uşaqlarda xəstəliyin ağır keçməsinin qarşısını almaq üçün peyvənd təqviminə uyğun olaraq onların vaxtında peyvəndlənməsini təmin etmək lazımdır. Xatırladaq ki, Səhiyyə Nazirliyi Azərbaycanda 10 yaşa qədər uşaqların qızılcaya qarşı vaksinasiyasına dair məlumat yayıb. Peyvəndin hər iki dozasının vaxtında almayan 10 yaşa qədər uşaqlar minimum 4 həftə intervalla peyvəndin birinci və ikinci dozasını almalıdırlar, deyə məlumatda qeyd edilib.